Salam, hər vaxtınız xeyir olsun. Ustad dərsi verilişinə xoş gəlmisiniz. Bugün bizim dərsimiz həm maraqlıdır, həm maarifləndiricidir, həm də dinlənilməli dərsdir. Çünki tədris olunacaq alət bizim milli alətimiz, canımız, qanımız olan tarımızdır. Çünki bugün bizim müəllimimiz doğrudan da tar ifaçılığı tarixində ən parlaq simalardan biridir. Bugün bizim müəllimimiz Bəhram Mansurovun tələbəsidir və həmişə də öz yaradıcılığında, öz mizrabında görkəmli tarzənin yolunu davam etdirib. Bugün özü də böyük ustad olaraq bizim verişimizin qonağıdır. Bugün bizim qonağımız, əməkdar artistimiz Vamiq müəllim Məhəmməd Əliyev. Vamiq müəllim, xoş gəlmişsiniz bizim ustad dərsinə. Sizi görməyə çox şadıq. Və burada artıq görürük ki, çox tələbələriniz var. Onları təqdim eləyin. Tələbəm çox yıxsaydım, burada yer tutmazdı. Şübhəsiz. Bugün, deməli ki, uşaqlar bilirsiniz ki, bu dərs bizdə fərdi dərs sayılır. Bəli, əslində fərdi keçilir. 90 dəqiqə. Hətta tələbə olmayanda mən tələbəni saxlayırdım, 3 saat dərs keçirdim. O, bu tələbə gəlməyib də. Yəni ki, istifadə edirdim ki, uşaqlar şahiddirlər. Ki, öyrənsinlər. İndi o, bu sənət elədir ki, günlərlə çalsın, yenə vaxt çatmır. Amma gerək o dövrdən istifadə edib, mən indi müəllimlərimi gözümün qabağına gətirirəm. Əhməd Bakıxanov, Bəhrəm Mansurov, Hacı Məmmədov, Sərvə. Deyirəm, hayf, mən onlardan az öyrəndim. İndi sizə tövsiyəm budur ki, nə qədər məqamdır, öyrənin ki, gələcəyinə siz də özünüz, siz də gələcək günün müəllimlərisiniz. Bax, Kamal, mənim tələbəm oğlu Asif Zeynalı da müəllimdir. Erşən, deməli ki, Milli Konservatoriyanın muğam müəllimidir. Rövşən, mənim tələbəm Milli Konservatoriyadır. Mənsim bizim Azərbaycan Dövlət Mədəniyyət İnstitutunun universitetində mənim tələbəmdir. Ruslan mənim tələbəm. Azər Milli Konservatoriyada bizi qutardı, orada magistrə düşdü orada. Orada mənim tələbəmdir. Rasim, bax deyirdi müşayiət. Müşayiətdə mənim tələbəmdir. Emil gəlir, mənim tələbəm. Altay tanıyırsınız da, Altay maşallah solistdir. Əslində hamını tanıyırıq, çünki o kifayət qədər də tanınmış ifaçılardır. Hələ mənim bir iki dərdə məsələn Səbuhi Cəfərov, orkestrin solisti, özdəki çox gözəl tarzən. İlqar Əliyev, deməli ki, Milli Konservatoriyanın dekanıdır. Sonra bir İlqar Naxçıvanlı, İlqar Hüseynov. Mənim tələbələrim çoxdur. Təhsil ki, daha indi bugün bunları mən dəvət eləyəndə çox böyük məmnunluqla. Bəlkə deyərsiniz ki, mən müəlliməm, müəllimə ehtiyacım yoxdur. Əslində, müəllimə həmişə hər yaşda ehtiyac var, hər məqamda. İndi, xan, bugün biz Bayatı Qacar muğamını, çox spesifik bir muğamdır. Bayatı Qacar nə rast, nə mahur indidir, nə orta mahurdur. Bayatı Qacar cüzdür, şöbələrlə biraz uyuşlaşma gelir. Amma Bayatı Qacarın ifasında müəyyən ləngərlik. Məsələn, bəzi görürsən ki, Bayatı Qacarı yeri orta mahura döndərməyəsən. Orta mahur texniki bir muğamdır. Orada var qoyum, amma Bayatı Qacarda həlimlik. Bayatı Qacar biraz qəmgin. Düz onun şöbələri var. Yəni, o qəmginliyin içərisində haradasa bir mübarizliyi də var. Yəni, o qəmginliyi də bizim muğamlarımızın, hər şöbənin özünün bir xarakteri var. Bəli. Ona görə bu muğam çox ağır muğamdır. İndi mən onu qeyd edeyim ki, mən dərs keçəndə tələbələrlə onu sevinirəm ki, tələbə, məsəl üçün, tutaq ki, deyirsən ki, bir dənə rəng çalınır, Bayatı Qacar rəngi, deyib bilmirəm. Bu, şu rəngi çalınır. Yaxşı, bu rəngi tələbə harada öyrənməlidir. Ona görə bizim, yəni ki, bu tədris planında muğama o rəng saadı yoxdur. Amma mənim metodikamla, mən həmişə tələbələrimə rəng keçmişəm. Hamız şahidsiz də buna. Ki, qoy öyrənsinlər. Hər muğam, hər şöbədən sonra rəng. Nə görə ayrıca bir saati yoxdur o rənglərin? Yoxdur, vermirlər. Olay, çünki muğam örgədən müəllim deyir ki, yaxşı, mən rəngə də keçsəm vaxt qalmır. Ona görə mən təklif edərdim ki, bizim musiqi ocaqlarında, hətta Asif Zeynallıda da, musiqi kollecilərində, sonraki Milli Konservatoriyada edə bir saat ayrısından, düz indi müşahiyyət dərsi var. Bəlkə onlar fikirləşir, bəlkə bunu müşahiyyət dərsində öyrənərlər. Amma onun da öz bir dərsi var. Müşahiyyət özü də ayrı bir prosesdir. Ayrı bir prosesdir. Muğam müəllimləri xahiş edirəm ki, tələbəyə rəng öyrətsinlər. Əlbəttə, lazımdır. Dəxli yoxdur. Tar, kamança, qarmon, yəni ki, bu saat indi alətlər. Qarmon da milliləşib. Yəni ki, onlar da qarmon çalan deyirəm, bir dən Humayun rəngi çal bilmir, məsələn. Yəni, öyrənmək lazımdır. Bəli, əlbəttə. İndi biz birinci Bayatı Qacarı başlayıb, başdan dərabətlə başlayıb. Başlamaq istəyirik, amma mənim bir sualım var. Sizin tarınıza baxıram və digərlərinə nəzərdən keçirəm. Görürəm ki, bir qədər qədimlik var, hiss olunur ki, dünya görmüş tardı, deyilmi? Sizin, yəni, kimdən miras qalan bir tardı? Bu tar, mən bir balaca fikirə getdim. Nəyə görə ki, bu tar mənə yadigardır.
bizim gözəl sənətkarımız, mənim dostum, ustadım deyərdim. Bəli. Məşhur tarzən Sərvər İbrahimovun tarıdır bu. Burada çox maraqlı onun üstündə bir üzərində işləməsi var. Mən xahiş edirəm rejissorumuzdan onu bir iri planda nümayiş etdirsin. Yəni əslində doğrudan da maraqlı tardı. Və səslənməsi də mən bayaqdan məşqdən dinləyirəm, görürəm ki, səslənməsi də bir ahıl tarın səslənməsidir. Rəhmətli deyərdi ki, bu 1910-cu ilin tarıdır bu. Bu tarıdan qoşa idi. Biri Əli Ağa Quliyevdə idi. Eyni çanaq. Biri də Sərvər müəllimdə. Sərvər müəllim bunu həyatda olanda dedi ki, qoy bunu bağışlayayım sənə ki, çünki bunun qədrini sən bilərsən. Ona görə bu tər mənim üçün o qədər əzizdir ki, heç kəsə əlimdən vermərəm. Yəni ki, ancaq özüm bundan məşğul olam. Əslində, böyük savabdır ki, siz bu ilə səsləndirib, Sərvər müəllimdə ruhunu şad eləyirsiniz. Allah rəhmət eləsin. Bəli. Başlayaq. Valla başlayalım. Bayatı Qacar. Nə ilə başlayacaq bu muğam? Dəramət çalacaq. Bunu rəhmətli Əhməd xan Səlami deyərdi. Səlami, Bayatı Qacar rəngi. Bəli. Burada üç dənə rəng var Səlamidə. İndi biz indi müəyyən qədər vaxtdan istifadə eləyib. Getdi, deməli ki, dəramət, Bayatı Qacar dəramədir. Bərdəş burada, daha sonra keçirik. İndi bura bərdəşdə çalaq bir, görək. Burada bərdə çalanda burada qısa pərdədən istifadə edirəm. Muğam pərdə. Qısa pərdə. Görək, hamımız bir yerdə bir görək nə çıxır bir yerdə. Sonra çalacaq. İndi ikinci. O ikinci cümləni.
neler? Sürüşdürmə sırf Bayatı Qacara xas olan, yəni ki, bu çalğı. Bayatı Qacarın... Ay, bu, bilirsən ki, Bayatı Qacar çalırsan. Çünki bu Bayatı Qacarı elə bil ki, əsas, deməli ki, o çalğı üsullarından biri. Məsim çal görün bir dənə. İndi qulaq açın. İndi burada yarım pədənəs var. Sazvari mizrab, o vaxtı terminlər çoxu farsça, biz mizrabı sazigər, sazvari mizrab. İndi başlayır Məlik Muğamın mayesi, maye sesi. İkincisi. Bu cümlələr bilirsən ki, Bayatı Qacardır. Çünki nə orta mahurdur, nə rastdır, nə qatardır. Bunu mənimsəmək lazımdır. Ona görə bizim xanəndələrimiz də qorxurlar Bayatı Qacardır. Mən açıq deyirəm, tacalanlarımız da qorxur. Nəyə görə qorxurlar? Qorxurlar çünki o effekti vermək çox çətindir. Hı-hı. O keyfiyyəti Bayatı Qacardır məxsus, onun xüsusi oxumağı var. Xüsusi çalğısı var. Onu dərk edəməmiş, onu çətin. Ona görə bayaq dedim ki, Bayatı Qacar orta mahur deyil. Orta mahur rast qrupuna aiddir. Bəzən görürsən ki, mən qulaq asım, bizim müəyyən Bayatı Qacar oxuyanda mahur ayağına gəlib düşürlər, rast olmaz qəti. Bu cinayətdir. Mən onu
Çünkü ben muğamları izleyirəm. Həm də ki, mən eyni zamanda özüm-özümə deyirəm ki, mən muğamın sağlam tənqidçisiyəm. Mən muğam tənqidçisiyəm, hamı bilsin ki, ona görə həmişə istəyirəm ki, hər şeyi sağlam tənqidçi. Ayaqlar düz verilsin, muğamlar düz oxunsun. Məsəl üçün, bəzi yöndən bizdə görsən ki, zabul seyyah oxuyur, orta zabul oxuyur, zil zabul da deyirlər, orta zabul da deyirlər, oğuç zabul da deyirlər. Ayağını düz eləmir. Nəyə görə? Təmbəllikdən. Deyirəm, nə yaxşı şeydir, bu sonra gələ həmin öz bildiyindir. Çünki o, bilmək lazımdır bunları. Başa üçün, muğam ona görə muğamdır. Bəs bu qədər bizdə yarışmalar gedir, bu qədər bizdə... Görürsün, bu da həmin o yarışmaların davamıdır. Tək xanəndəlik sənətinin muğam ölçülmür ki, muğam sazəndəlik sənətinin ölçülüb. Keçmişdə bizim böyük tarçalarını Sadılcandan tutmuş... İndiyə Qurban Primoz, Əhməd Bəhrəm Mansurov, Hacı Məhməd Əsləm Dada hansını deyim. Yəni ki, bunlara görə inkişaf edib musiqi. Hər dövrün öz çalğısı olub. Muğama deymək olmaz. Bəzən deyilər ki, muğam muzey malıdır, deyil, onu deyil. Bəli, muğam muzey malıdır. Amma onu inkişaf elətdirmək lazımdır, onu öyrənmək lazımdır. İnkişaf elətdirmək lazımdır hər dövrün, amma ki, əslini saxlamaq lazımdır. Əslini gerək, ataların bir sözü var, əslini danan namərddir. Bəli. Gerək əslini saxlayasın. Keçək, söhbət çox oldu. Çal görün bir dənə. İkincisi. Çala bilərsən bunu. Bir də. Aslıdır ifaçının zövqündən.
O kadar bizim muğamlarda yani girinti çıxıntı var ki, o ayaklar məhdud döyür. Deyir ki, bir dənə ayağla baxır sənin zövqübə. Baxır sənin, bəzən vaxt görürsən ki, saç harası hazırlaşırsan, ya efirə deyirsən ki, mən bunu çalacağım. Amma çalğı vaxtı sənin beynin o başqa şey həll eləyir. Ona yox, ayrı bir. Çünki o insan beyni, bu muğam əzbərçiliyini heç vaxt ömründə çalınmam. Müəllimin də bir xüsusiyyəti odur ki, müəllim ümumiyyətlə muğam öyrədəndə düzdür. Rəhmətli deyir, Əhsən Dadaşov müəllimlikdən qorxarmış ki, mənim çalğım körlənər. Ki, müəllim yəni ki, standart çalğı tələb eləyir. Ona görə düzdür, ifaçıdan asılıdır. Çünki bir şey nə qədər deyəsən, eyni ilə. Amma müəllim özü o zaman cilalanmırmı? Daha da yəni təcrübəsi artmırmı? Müəllim cilalanır. Müəllim tələbədən deyirsən, elə şey öyrənən tələbənin heç xəbəri olmur. Belə şeylər bəli. Odur ki, təhsil tələbələrimiz, yəni bu da maraqlı məqamdır. Deməli, harada qaldıq biz? Kemal, harada qaldıq siz? Görüm. Rövşən, görüm. Şey tekrar bir de. Onun gel, sol dalı geldim ona. Gəminlik, mən burada gəminliyin içərisində elə bir ki, şadyananlıq da. Çünki buğam, o qədər adama indi bunun müəyyən şöyə, zəmin xayirə, məsələn, dükaq şöbəsi qəminliyindir. Amma ki, bu artıq qacarın mayesi, özü, ümumiyyətlə, qəmin muğamdır. O qədər insanı onun qəminliyin içərisində, elə ki, o nəsə bir ümid yeri, bir ışıq var, birlik var. Əhval ruhiyə var, bəli. Deməli ki, burada bir gəzişmə var, bir əhmətli, onu Əhməd Başan, yəni ki, ondan gəlib bu. Sarısmə altdan trib olub. Çalğı budur. Ona görə bizim mizrab çalğısındır. Tarın alt mizrabın yerini üst mizrab vursan, o muğam tərsindən çıxar. Üstün yerini alt vursan, onun tərsindən çıxar. Ona görə deyəm ki, əgər sən tam muğamı mənimsəyəndən sonra sənin öz işindir. Elə, məsəl üçün, ona bəzəklər gətirərsən ki, yəni ki, o muğamı başa düşəndən sonra. Onu bilmədən muğamı artıq şey gətirmək düzgündür. Çünki bilib onu aşılamaq lazımdır. O birisi, sonra gəlir. Cavab verir.
salamını verək. Getdik. Burada çok çünkü yorucu olmasın. Sola. Her cümleni inşallah. Her cümlenin karakterine göre ayak veririz. Çünkü burada bu talep olundu. O birisilerde bir ayakla talep olundu. Burada bu ayak talep olundu. Çalalım bunu bir de. Kim çalmak istiyor? Kim çalmak istiyor? Bir yerde çala, çala. Yok, ahireşim. Birincisini ahire kimi getirir. Bir de. Sazvari mizraplarla gedir. Çünkü Bahçı Qacarın bu esas hususiyyatı odur ki, bula olmasa bu gezişmeler, bu Bahçı Qacar demek olar ki alınmaz. Simler gerek birbirine karışsın gerek. İndi o bir şey cümleye, yani bula hamısı mayenin içerisinde gelir. İndi burada bu mizrap sağ elin hareketine fikir veriyorum. Qövsvari, bak bilenk hareket eləməlidir ki, o vaxt orada həm onu tələsməyə qoymur bilenki, həm də ki orada ləngərlə. Cümle gelir. Görüm hamı bir yerde. Bir kulağı olsun. Gene geldim. Hüseyni hansı muhamlarda var? Rasta, orta mahur, mahurinde de. Bir de Bayt-ı Qacarlı. Thank you.
Çal gör Hüseyin'i, Emil çal. Mayeni burada renk gelecek. Bəkizmək üçün bir də. Bu rəhmətli Qurban Pirimovun. Çalırsınız. Görürüm, gözümü hamınızı görürüm ki, bunlar başa düşdünüz. Sonra gəlir. Və harada qaldı? Bunu çaldı. Yavaş-yavaş mübərriqəyə yaxınlaşırıq. Mübərriqə sözün mənası bir üst nə deməkdir? Mübərriqə. Şəstəyifaç iki yerə bölünür. Mübərriqə duvaqlı gəlin mənasını verir. O gəlin aparanda üzünə duvaq salırlar. Həmin sözün mənasını verir mübərriqə. Buyurun. Thank you.
mübərriqəyə girişdir. Mübərriqə görəcək şimdi rəngdən sonra bu mübərriqəyə hazırlıqdır. Simin özünün keyfiyyə burada. İndi burada qulaq olsun. Bir balaca oxumaq. Şücəyir.
mizrablardan danışmaq istəyirdik sizlə. Mizrabların növlərindən, yəni siz adlarını çəkirsiniz, sazvari, santor, alt, yəni bunların növləri ümumiyyətlə hansı cəhətlərinə görə mizrablar bölünür? Biraz bu haqda bizə məlumat verərdiniz. Muğam ifası, bu alət, yəni mizrablı alətdir də tar. Yəni, burada əlbəttə iştiriklər yerində olmasa, o iştiriklərin adı var. Məsələn, bizdə görürsən ki, deyir əlif mizrab. Əlif mizrab nədir? Bir dənə sol pərdəsindən vurursan, bu oldu əlif mizrab. Hərflə bağlıdır mı o əlif sözü? Bə, çünki üstü, əlif belə gəlir də, xərf üstündə bir dənə, bir xərf üstündə də cızırı. Həmin şey var. Əlif mizrab. Trimola. Ruh. Ruh mizrab, ruh. Ruhdur və ya. Biz dedik trimola. Bəs santur mizrab nəyə deyilər? Üst, alt, üst. Muğam çalğısında bizə məsəl pərvanə bayaq indi sizə göstərəm o məsəl üçün. Mürəhmətli Bəhrəm müəllim çox gözəl çalırdı. Bu çalan yoxdur. Pərvanə uçuşu vıyıltı. Aha. Mizrabı pərvanə. Xərəyi tutur, səs bir orada boğuq səs çıxır. Qoşa mizrabı var. Bəs döymə mizrab? Döymə, bayaq, məsələn, şəstə yaparsa biz çaldıq, mübərriqədə çaldıq. Mizrab dökülür. Eyni simin üstündə? Eyni simin üzərində. Üstündə, eyni iştiriklə, üst mizrablarla. Alt üst mizrablarla döyülmə olmaz heç vaxtdır. Üst mizrablarla döymə mizrab deyildi ona. Təxminən bir 30-a yaxın mizrab növü varmı? Mən rəhmətlik Bəhrəm Mansur deyərdi ki, o vaxtı deməli ki, Mirza Mansur Meşə Süleymanı arxivindən 70-dən yuxarı mizrab növü olub. Hətta 70-dən yuxarı. Bəli, çox olub. Çünki muğam çalğısı mizrablandır. Onların da atları olub. Biz deyirik trimollər, nə bilim 2 dənə vur, 3 dənə vur, bəkdən vur. Onlar hamısı adla deyiblər. Özünün xüsusi bir terminləri olub. Bunlardan istifadə edirlər. Bəli, bəli. Onlar hamısı mizrab bayadan Bayatı Qacarda o mizrab sazigər, yəni saz vari mizrab. Görürsün, nə qədər çox işlənir orada. Məsələn, müəyyən xaric səyyahda da işlənir o, mahur indi də müəyyən yerdə işlənir. Baxır, yəni onu əgər götürüb başqa muğamda işləsin, düz gəlməz. Siz bayaqdan dərs vaxtı dediyiniz daha bir söz var, xun vermək, yəni onun da mənasını açıqlamaq istəyir. Xun belədir də, xunu deməli ki, müəyyən yerdə... Aha, bu... Bəli, deməli ki, axır nöqtədə ya tələb olunursa, tələb olunmursa, xun neçə cürdür. Belə xun vermək olar, yəni çanağı tərpəzməklə. Amma istər-istəməz, hər tarın öz dartı qüvvəsi var. Məsələn, hər tarı çox dartmaq olmaz. Çünki bu alət belədir, hər kəsən öz alətinə bələddir, yaxşı bələddir. Gücünə bələddir ki, bunu mən birdən dartaram sına, onu müəyyən dartma qüvvəsi. Elə dartırsan gerək ki, həddindən ziyadə olmasın, yəni yerində. Məsələn, hər mizraba bir xun versən, onda o düz gəlməz. Həm də ki, o çalğı orada körlana bilər. Onun yeri var. Və mən həmişə maraqlandırıb bir cəhəyə fəndim, bu əyləşməyin tərzi var mı? Əyləşməyin? Nə cür əyləşməli? Tarizən, mən həmişə demişəm. Tarizən bir ayaq, sol ayaq qabağa, sağ ayaq arxada. Ortada, bax, mənə çox musiqilərə, bax, bir əl qədər məsafə olmalıdır. Belə olmaz. Otururlar bizim, mən fikir verirəm səhnədə, çox bu ədəbsiz görsənir. Mən açıq söz deyirəm. Bax, hətta Qurban Pirmo belə oturardı. Bax, Qurban Pirmo, bax, çalğı qorum. Fikir verirəm onun dizlərinə. Dizlər qapanardı. Qapanardı. Bəlkə bir güc alırdı onun, təkən alırdı o dizlərinə, ola bilər? Həm də ki, o çalğı, o... Elə oradan başlayır da, oradan, buradan başlayır, gəlir yuxarı. Yəni, hamı yerdən, torpaqdan güc alır da, əslində, yəni bu yəqin ki, buna bağlıdır. O vaxtı keçmiş musiqiçilər, mən bunu eşitdim doğrudan da, deməli, onlar o vaxtı vəzinə çuxa giyərdilər əllərinə. Bəli. Oturanda birinin dizinin üstü açıq olar. Deməli ki, o çuxa dizin üstündən qaçar. O birisi ona işarə ilə deyər ki, ört dizini. Hətta diz görsənməməli idi. O çuxa onu örtməli idi. Gör, nə qədər bizdə abir olur. Bunlar hamısı elə sənət özü... Gəlçin, deyək kimi də o əlbəsə qorunub saxlanardı, yəni biz o tərzdə görərdik bizim milli musiqiçilərimizi. Vaxtı ikən
İndi dərsimizin arxasına keçək. Bəli, inşallah. Davam eləyə bayadı qaydaları. Biz mərkəşdik uşaqla. Hansı uşaqla? Bərdaş. Əvvəl dəramətlə başladıq. Dəramət hansı adı neydi? Səlami. Dəramət, sonra bərdaşt, mayı, Hüseyni. Şəstey fars. Mübərriqə sözün mənası nə oldu? Duaq. Vallahi yəni. Şəstey farsda ki, bu çox qəribə farsların özündə bu termin yoxdur. Farslarda əfşar gedir. Mən qulaq asmışam Əbləsan xanın əfşarına. Seyyanla Şəstey farsın qarışığıdır. Onlarda yoxdur, bizdə var. Görürsünüz, muğam nə qədər maraqlıdır. Bəli, əlbəttə ki. Sözsüz ki, bəlkə orada yaşayan azərbaycanlıların musiqisidir bu. Bu musiqini ancaq, məsələn, Bayatı Qacar. Bayatı Qacar, sözsüz ki, bu Qacarlar azərbaycanlı sülalədir də, onlardan gəlib. Məsələn, Bayatı Türk adından məlumdur. Bayatı İsfahan, Bayatı Şiraz, məsələn. Bunlar hamısı o məkanda bizim kim azərbaycanlılar yaşayıb öz musiqilərini yaradıblar. O Bayatı adı ilə Bayat da sadəcə yarandığı yerdən asılı olaraq onun adı Bayatı İsfahan. Məsələn, biz indi Bayatı Qacarda deyəcəyik, məsələn, Mavərən Nəhr orada var. Mavərən Nəhr Orta Asiyada, deməli ki, Amudariya çayının qırağında bir yerdir. Bəli, bəli. Gör, haradan, yəni o məkanla bağlıdır. Hər şeyin o mənası. O, məsəl üçün, onun indi yeri, hamısını deməyə vaxt çatmır. Ad, insan adları ilə var, şəhər adı ilə var, sonra ki, kənd adı ilə var. Məsələn, Mahur indi tutaq ki, Mahur şey, uçurum deməkdir mənası. Amma Bəhrəm müəllim həmişə dedi ki, xəritədə Mahur adlı qəsəbə var Hindistanda. Çünki hindlilərin musiqisində fikir verirsiniz, əksərə Mahur üstündədir. Mahurladı üstündədir. Yəni, bunlarımız tarixdir də, bunlar. Keçək dərsimizə. Bəli, keçək dərsimizə. Deməli ki, biz burada bir rəng çalaq. Deməli ki, midən faya. Gör, məsələn, qatarda əksinədir. Amma Bayatı Qacarda. Məsafəni. Çala bilər. Kim ürəklidir? Görüm. İkinci xal mənimdir. Çünki mən fikirləşdim, Bayatı Qacara məxsus biraz bunu artırmışam. Yəni, mən ixtiyarım var da xal getməyə. Hmm.
Faizil Baytıqacarı möhkəmləndirir. Yəni hansı pər... Çala bilər. Rövşən görüm. Yo, yo, yo. Yo. Gedmə, bağlama cümləni. Lazım deyir ha. O lazım deyir. Bir şey sen görün. Sonra gel Hüseyin'i kim? Azər, çal görüm var. Aydın Aylan, Aydın. Deməli ki, biz çaldıq, iki cümlə çaldıq da. Deməli, zil bayatı qazı, iki cümlə. Sonra gəlir... Deməli, zəmin xara. Zəmin xara deməli ki, tikanlı torpaq deməkdir mənası. Zəmin xara. Yine həmin qayın. Çalın görün bir də. İkinci dəfəsində bir baza dəyişər.
gəlir burada. Bax, nə dügaha oxşayır bu, nə bayatı qacara oxşayır. Zəminxarənin özünün, bunlar hamısı çox var dini musiqidə, yoxsa azan çəkəndə bu zəminxarədən istifadə edirlər. Zəminxarə, məsələn, Hicaz, bunlar çox qəmli şöbələrdir. Amma mənim, mən çox üzr istəyirəm, bu zəminxarədə bir dənə sualım var idi mənim sizə. Bu zəminxarədə bir pərdədə həmişə deyirlər bizə, yəni çox, bu bizə çatdı güneşi, Mirza Mansur müəllim, zaman çalıb, belə bir şey. Bu pərdəni, bir var Ləbəkar pərdəsi, yəni. Amma biz çək pərdə. Olar, problem deyil. Yəni ki, xəlal gəsimi olar, olar. Mən bayaq onu qeyd elədim də. O pərdədə, o qaba bizdə pərdə çox olub tarda. Məki sonra o pərdələr qırılıb atıb cəmisi. Bizdə indi 3 dənə, 1 2 3 4 dənə bizdə deməli yarım pərdələr var. Bunu da ki o rəhmətli Sadıqcan Zabul pərdəsi. Deməli ki bu yarım pərdələr də onu yerində işlətmək lazımdır. Əlbəttə yerində işlədərsən qulağa xoş, qulağı vurmasın. Çalğıda pərdə gərək qulağı vurmasın gərək. Buyur, zəminxarə görüm. Kim çalmaq istəyir? Kim ürəklidir? Hə, çal görüm. Yo, yo, yo. İkinci dəfəsi. Xarəm bir yerdə çalaq, hər kəsən görüm, o yaddan çıxmasın, görək. Bir dəfə çalaq. Sonra qısa bir, deməli ki, bunlar hamısı şöbə demək olmaz, düşələrdir. Ruhul ərvah, ruhlar ruhi, ruhul ərvah. La, ikinci dəfəcək. Birincisi, biraz ifaçılıqda müəyyən şeyləri təkrar çalmaq olar. Altdan var. Döymə. Bir dəfə. Eşən çal görün.
Birincisi... Birinci dəfəsi. Üstdən getdim. Bax. Aydındır bu. Altay, çala bilərsən. Görüm. Hamısınız fikir verin. Dedi Mavərən Nəhir. Mən Mavərən Nəhir deməli bayaq dediyin kimi Orta Asiyada çay sahilində, çay qırağında olan bir əyal. Yəni ki orada bəli. Hə, duyağımız qalıb elə. Elə duyağımız qalıb. Hə, deməli ki ona da başımız qarışıb ki biz deməli çaldıq Zəmin Xara, Zibayatı Qacar. Deməli ki Şəstəyə Farsdan çox çaldı Zilbayatı Qacar. Zəmin Xara. Sonra duyaq, bunlar duyağın içərisindədir. Hə, indi düğahı başlayaq. Deməli biz Zilbayatı Qacar çalıb qutardıq. Sonra çaldıq Zəmin Xara. Zəmin Xara, Zəmin Xara bir də çalaq, dayıcan düğaha gedək. Düzdür. Bir də Zəmin Xara çalaq. İkinci dəfəsi. Vaxtıykən düğah dəsgahının içərisində, qabaq düğah bizdə dəsgah şəklində olur. Deməli, Bayatı Qacar onun içərisində bir şöbə kimi gedir. Sonradan müəyyən proqramlardır. Bizdə o vaxtı Əhməd Bakıxanov yəni proqram tərtib eləyəndə, Mirzə Mansuryil. Deməli ki, Bayatı Qacarıdan qopan, düğahdan olan şöbələri verirlər Bayatı Qacara. Bayatı Qacar qabaq dəsgah şəklində olmayıb. Bir avaz kimi, zilbəm. Deməli, burada şöbələr sonradan salınıb. Qabaq bunlar hamısı düğahın təhkimində olur. Qabaq mən oxudum, düğah sonra Zəmin Xara. Amma Bayatı Qacar da tərsindədir. Zəmin Xara sonra düğah. Qısa bir güşədir, qoy adını deyim, kim yadda saxlayar, xeyir nədir? Şövqü Əfsa. Yəni, Şövqü Əfsa. Düğahı kim çalar?
Sonra? İkincisini de eleme. Aydındır inşallah. Şimdi burada gezişme. Yani ki bu görün bu düzgahı buna bir nev ayak kimi geldi bayağı demiştik. Ruhul erva. Şöbe gelir. Maveren nehir. Bir bazı burada kum veririk. Kim çalar maveren nehri? Kim çalar? Çal görün. Sağ görmüş lan. Ağza yadında bir sağ görün. Kereşme. Şimdi gelir Şahxətai şöbəsi. Bir kulağısın. Bizi rapsız. Sarısı mı? Görün. Bir de. Bir kulağı alacağım. Yine de maveren nehir ayağıyla. Bir zil bayatı qazarızdan sonra ne çaldıq? Zəminxarı. Dügahın içərisində ruhul ərva, maverən nəhir, Şahxətai. Yenə də maverən nəhirindən qayıdıb. Ayağı maverən nəhirindən. Sonra gəlir, deməli ki, yekunda, deməli ki, bizdə ayaq deyil, ayaq edəməm bu qadensiya.
çala. Bir şey mənimsəyə bildinizmi? Çox şey mənimsədik. Hamımız bərabər oradan təşəkkür edirəm sizə. Hamid müəllim, təxminən verilişin sonuna 8-9 dəqiqə vaxt qalıb. Ona görə biz biraz söhbət etmək istəyirik sizinlə. Biz Bayatı Qacar muğamını tamam Kemal dinlədik bir dəstgah şəklində. Mənim sizə bəzi suallarım var, ümumiyyət tarif açılığı ilə əlaqədar. Maraqlıdır, bir xanəndə ifa eləyəndə onun səsindən o saat bilirik ki, o kimdir? Yaqub Məmmədov, yəni onları ayırmaq olur bir-birindən. Bəs tarzəni hardan bilək ki, o hansı tarzəni ifa eləyir? Tarzəni biz o vaxt uşaq olanda, mən uşaqlığımdan danışıram. Mən muğama çox həvəskar olmuşam. Onda radionun o Məliki fondunda kim nə oxuyardı, oxumuşdu, biz onları bilirdik. Məsələn, Şövkət Ələkbərov və s. Qədimov, sonraki Zülfü Adgözəlov, Əlbifət Əliyev, kim-kim, hansı muğamı kim müşahidə edib? Biz onun çalğısından bilirdik, mənim o yadımdaydı. Çünki onu əsas oldu ki, burada biləngdə iş var. Həm tarın, məsələn, mən tarı versəm, tutaq ki, başqa bir ifaçı, onun əlində başqa bir çıxacaq. Həm də ki, hər çalğıçının özünün müəyyən xırdalığı var, müəyyən o izi var çalğıda. Əlbəttə, o çalğıçı tanınsa, bir ki, deməli, o çala bilir. Amma bir də var ki, eyni ilə, bəzi görsən ki, ayıra bilmirsən, eyni yolu, bizdə təzə eyni yol çıxıb da, tar yolu. Mən başa düşməm, bu nə yoldur çalırlar, nə sazdır, nə gitaradır, nə qarmondur, nə bilmirəm nədir, nə tütəkdir. Hətta qarmon da olur. Klarnet yolda çalırlar, bəli. Tarın tar yolu var. Bəs bayadımız, onu yerimiz lazımdır ki, istifadə olunmur. Onlar hamısı itib gedib. O da mənimdir, mən demirəm ki, saz da mənimdir. Şübhəsiz ki, amma hərəsinin öz qayda qanunu olmalıdır. Hərəsinin öz yeri var. Bunlar deyilir ki, bu muğamdır. Güya ki, o vaxtı muğamı, məsəl üçün, çərçivə var idi. O çərçivədən qırağa çıxmaq olmadı. İndi mən fikir verirəm, istəyir, məsəl üçün, bir xanəndə oxuduranda, müşahiyyətdə. Düzdür, müşahiyyətdə belə çalı üsulu değişir. Nəyə görə değişir? Davranı, sən solo çalmırsan axı. Təzə üsullar çıxıb, görürsünüz ki, xanəndənin boğazını bu, deməli ki, tara gətirir. Təkrarlayır. Təkrarlı, düzgün deyir o. Onu bir Bakıda qulam var idi tarzan. O çox, onun bagajı çox olan bir tarzan idi. Onun bir sözü vardı, deyirdi ki, xanəndə müşahidə eləyəndə, o xanəndədən söhbət gedir ha. Xanəndə müşahidə eləyəndə, gördün ki, materialın yoxdur, xanəndə nə yox, onu çal. Ya materialın yoxdursa əgər. Çünki bizdə o qədər çalış, məsələn, üsulları var ki, onları səhərə qədər çalsın, xanəndə nə qədər oxuyacaq bəyəm ki? Nə qədər, məsələn, mübərrələrin nə qədər oxumağı tutaq ki, bizdə müəyyən o yerlər var ki, görsən, material çatmır. İndi bizdə cürbəcə üsullar var, görsən, zəng isimlərlə bağlayır, sonra cürbəcə o altı mil. Yəni, bunların özünün də spesifik forması var. Ki, bunların özünün də necə gəldi çalmaq olmaz. Bir məktəb, yəni ki, demirəm ki, məktəbli kimi, bir izlə çalmaq lazımdır. Onun özünün də mizrab üsulu var. Üslubu olmalıdır. Üslubu olmalıdır, bəli. Çalğının çalğıda say olmalıdır. Yoxsa ki, əl necə gedir, necə istəyirlər, elə də çalırlar. Qabaq tarla kəmançı bir-biri ilə dəyişərdi trioda. Xalq üçlüyündə. İndi dəyişmə yoxdur. İndi belə başlayırlar da, əvvəl dən verilir ya balaban, ya əvvəl başladı tar çalmağa, xanədə müşahidində. Sonra başladı kəmançı çalmağa, sonra başladı tar çalmağa. Orada kəmançı, nə vaxt biz, məsəl üçün, müşahidi mən belə başa düşürəm, kəmançı müəyyən yerdə aranı doldurmaq üçün o istifadə edib girməlidir araya.
Ama ben demeliyim ki, sen çal. Bu müəyyən boşluqları doldurmaq üçün əsas müşahidəçi, yəni ki, tarın özünün deməli, elə xüsusiyyətləri var ki, kamançının elə onların duyetləri var ki, görürsən ki, çünki eyni şeydir. Heç, ümumiyyətlə, dəstədə, üçlükdə, tar, kamança, xanəndə, bunlar bir adamdırlar. Yəni, xalq üçün də tarın yeri, belə deyək de, digərindən biraz yüksəkdir, yoxsa hamısı bərabər olmalıdır? Yox, sözüm ondadır ki, çünki aparıcı qüvvət tar. Tar aparıcı qüvvət. Aparıcı qüvvədir, çünki kamançanın da, o da bizim kamança da, gör, məsəl üçün, bir xanəndən bir tarla oxudur, heç bir dəmi olmasın, amma yanında bir kamançalar çıxar. Kamança da, yəni ki, əgər ustad çalan olsa. Yəni, gəlin belə bir məqama baxaq. Xanəndə tarı aparmalıdır, yoxsa tar xanəndəni istiqamətləndirməlidir? Yox, əlbəttə, belədir ki, mən həmişə demişəm onu, yenə deyirəm. Ümumiyyətlə, tar, kamança, kamança özü də, tar da, xanəndədən çox bilməlidirlər muğamı. Ki, xanəndəni müşahidə edə bilsin, onu bir vəziyyətdən çıxarsın. Da o, bəzi yerdə olub, xanəndə oxuyub, şur oxuyub, düşə bilmir. Deyiblər, ya da gedin qonşudan nərdivanı gətirin, xanəndəmiz düşə bilmir. Düşə bilmir. Yəni, belə şeylər. Xanəndəyə kömək eləməli, diyor. Məsəl üçün, biz müşahidə edəndə o vaxtı çox böyük xanəndələri. Məsələn, Şəstəyə Farsda, görürsün, 4 dənə rəng alardıq. 4 rəng. O da nədən asıl, əgər xanəndə ayaq eləyirsə, əgər xanəndə ayaq eləmirsə, mənim rəng almaq ixtiyarım yoxdur. O mənə ayaq eləməlidir ki, o ayaqla göstərməlidir ki, mən yorulmuşam, ki, mənə kömək elə. Olub ki, mən bir rəngi iki dəfə çalmışam vəziyyətdən çıxmaq üçün. Olur da elə şey, amma ki, yaxşı ki, çalmışam elə, ki, ara dolub. Ya, bunlar hamısı əmələ gətirir nədən? Əlbəttə, xanəndəni müşahidə eləmək. Tarzənin boynuna düşür, kamançaların boynuna düşür və onu gətirib, bərdaşdan ta ki, sona qədər bunun rəngləri. Bayaq mən sizə dedim də, məsələn, xanəndə var ki, onun üçün nə rəng istədim? Xanəndə var ki, spesifik, ancaq bir dənə rəng gör yaşıb. Deyim, mənim üçün bu rəngi çal. O, bu rəngini oxuya bilmir o. Maraqlıdır. Çox maraqlıdır. Çünki o həm qabalı dəfi oyna, o ritimdə yaxşı vurur. O qədər rənglər var ki bizdə, o qədər diringlər var ki, o qədər çalınmamış, nə deyərlər bizdə o... var not yazıq o Əhməd Başxanovun, Zəhir Üstadovun deməli ki rəngləri var, onlar çalınmamış qalır. Hərdən bir çalırlar, ha, sağ olsunlar. Çünki bir rəng doğrudan da muğamın bəzəyidir. Rəngidir, dəramətdir. Bunlar muğama çox böyük gözəllik verir. Bunların ifası da, bunları ifa eləmək üçün də əlbəttə gerek onları biləsən, həm də ki duyasan. Elə rənglər var ki, məsələn, Hacı Məhmədovun bizdə, Allah rəhmət eləsin, yaxşı rəngləri var. Bəhrəm Mansurovun, yaxşı, Eldar da onu o vaxtın notunu çıxartdı, mənə də bağışlayıb. Öz üslubunda çaldığı ki, məsələn, rəng var çaldı, amma özü nə tər çalıb. Məsələn, bizdə üçlükdə müəyyən rəngləri dəyişmək olur. Bəli, bəli. O sual cavab, müəyyən hissələrini görürsü ki, indi bu uşaqlar da mən fikir verirəm, maşallah, bax, meydandadırlar. Bax, Rövşəndi, Erişəndi, Kamaldi, Altaydi, Məsimdi. Bunlar hamısı Məsim alimin sinifində işləyir. Bax, Emindi, mənim tələbəm yaxşıdır. Görürəm ki, çox həvəskar. Altayda demək olar ki, yavaş-yavaş gəlir bizim cərgəmizə. Yəni, deyə bilərik ki, tar möhkəm əllərdədir, deyil mi? İfasılığına məşğuldur. Yəni ki, tar möhkəm əllərdir, tarın gələcəyi yaxşı... Əlbəttə, yəni dediyim ki, biz heç kəsə, onsuz da bu irsən keçəndir. Heç kəsin çalğısı heç kəs əlindən almır. Hər kəs həm biliyor, amma bu yolu şərəflə keçmək lazım. Əlbəttə. Bəs yaxşı tarzən hansı keyfiyyətlərə malik olmalıdır? Yaxşı tarzən əvvəla yaxşı insan olmalıdır bu bir. Çünki bu ürəkdən gərək yaxşı olasan ki, çıxan musiqidə yaxşı təsir edəsən. İkincisi də ki, yaxşı yiyələnəsən musiqiyə, muğamlara. Çünki yaxşı ustad görəsən. Bu özü də vacib faktor. Mən konservatoriya açıq deyirəm. Mən akademiyada işləyirdim, onda konservatoriya orada idi də, milli konservatoriya yox idi. İlin əvvəlindən tələbələr çoxsa mənim sinifimə gəlmək istəyirdi. Məndə də saat yox idi. Uşaqlar düz deyirəm. Nəyə görə ki? Çünki mən muğamı ki, mənim qara gözümə aşıq olmayıb ki. Vallahi. Ki mən muğamı örgət bilirəm. Bir var ki, xala xətirin qalmasın.
Çağırıyaqdır da, bu bərdaş çalın, bu bunun bəstəngarı, bunun mayesi, nəmdən. Yox, gerek müəllim, həqiqətən müəllim, yaxşı tarzan olması için yaxşı müəllim görəsən, yaxşı əllərdə olasan. Həm də, o, həm müəllimin qeydində qalasan, nə barədə, müəllimin hörmətini saxlayasan. Bu uşaqlar, mən fikir verirəm gələcəyinə, doğrudan da mən bunlar ümidim çoxdur. Hələ bir ikisi bayağı səbuhu yoxdur, ilqar yoxdur, burada o birisi ilqar yoxdur. Hələ çoxları olub. Təsir ki, bu sənət belədir ki, məsələn, Rəsulbaş Musi Məktəbində müəllim işləyir, tələbə yetişdirir. İfaçı olmaq hər adam onu istəmir, adam ifaçı xoşlamır. Müəllimlik onun üçün böyük şərəfdir. Həm də yaxşı ifaçı heç vaxt, yəni çox zaman yaxşı müəllim ola bilmir. Bunun da özündə bir təzad var. O da düzdür. O da düzdür. O baxır yaş xüsusiyyət. Məsələn, Hacı Məmmədov, rəhmətlik, ömrünün axırında müəllimliyi elədi. O heç vaxt müəllimlik eləməmişdi. O axırda özünə sinif yaratdı. O qabaq, məsələn, Filarmoniyada məktəb təşkil eləmişdi. O Ramiz Quliyev idi orada, bir neçə tarzənlər var idi. O orada, məsələn, Orta Mahur, Xaric Seyyah, Çobanbay idi. Bu muğamları Hacı stilində çalmaq. Filarmoniyanın nəzdində idi. O məktəb kimi. Sonradan Hacı Məmmədov Asif Zeynal adına musiqi texnikumunda dərs deyirdi. Əlbəttə, o yaşın ki, ifaçılıq İstər istəməz insan belə yaşa dolanda görürsən ki, müəllimlik özü də böyük bir şərəfdir. Şübhəsiz, əlbəttə ki. Nəsə həyatda bir iz qoyursan. Bəli. Nəsə həyatda bir ki, sənin davamçın olsun. Heç olmasa deyirlər ki, bu məsəl üçün bu muğam məsəl Vamiq mərhum öyrətdi mənə. Bu xalı mənə biz o vaxt birindən bir xal öyrənəndə, məsəl bir xal deyirik də muğamda, bir barmaq öyrənəndə sevinərdik. Özü də onu öyrənərdik və soruşmazdıq, onun çalğısından götürərdik. Mən təşəkkür edirəm Vamiq müəllim sizə. Çox sağ olun ki, bu gün vaxt tapdınız, gəldiniz. Bu gün çox maraqlı dərs ki alındı bizdə. Yəni həm muğamımızın öyrənilməsi, həm tarın səslənməsinin dinlənilməsi çox maraqlı alındı. Çox sağ olun ki, siz bu gün müəllim kimi yəni varsınız və gələcəyimizi siz yetişdirirsiniz. Çox sağ olun. Həm sizə, həm də bütün bizim qonağımıza təşəkkür edirəm. Sağ olun. Çox sağ olun hamınız. Bugünlük ustad dərsi verilişi artıq bitdi, amma gələn həftə biz yenidən sizi burada gözləyəcəyik. Görüşmək ümidi ilə.